Salamlar, saygılar, aziz, hürmetli izleyenler. Her vaxtınız xeyir olsun. Bugün yeni bir programla yine xidmət üzə gəlmişik. Bugünləri İranda ekonomi durumu və bizim Azərbaycanın mədənlərin necə talan edir fars şovinizmi? Bu hafta sizə söz açacağım. Bu günləri hər həftənin olduğu kimi Cənab-ı Düşdür Çehriqani bəyin xidmətindəyik. Bilirsiniz ki, ay Düşdür Çehriqani lazımdır sizə təqdim edəm. Ay Düşdür hər halda tanınmış bir şəxsiyyətimizdən olaraq elimizin, dilimizin qayğı keşiyi və həməşə elə bu hərəkətin başında və önündə gedənlərdən birisi olubdur ki, bu müasir durumumuzda çox böyük, mühüm nəqş ifa edibdilər. Hər halda bizim millətimiz bu şəxsiyyətimizdən, bu dahi şəxsiyyətimizdən tanışdı, lazımdır onu sizə təqdim edəm. Elə birbaşa gedirəm ay düşdürlə salamlaşıb və programı sizə təqdim edirik. Ay düşdür, xoş gəlibsiniz bizim programa. Xahiş edirəm, buyurun. Əli bəy, çox təşəkkür edirəm dəvətiniz üçün. Mən də siz əziz qardaşıma, siz həməşə aktiv, həməşə öncül və bayraqdar qardaşımıza, millətimizin qayğıkeşi və fikrində olan əziz qardaşımıza və sizin vasitənizlə bütün izləyicilərimizə, məzlum millətimizə, başucu millətimizə səmimiyyətlə salamlarımı ərz edirəm. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Başlanışda da xidmətinizə ərz elədik ki, bizim mədənlərimizi necə talan edirlər, fars şovinizmi. Bu haqda elə sizdən istərdik ki, eşidək ki, nələr baş verir, nələr keçir, nələr olur. Xahiş edirəm, buyurun. Çox gözəl. Əli bəy, çox önəmli və mühüm bir nöqtəyə toxundunuz. Bilirsiniz, ekonomi bir varlığın demək olar ki, dörd dirəyinin biridir. Hətta az qaram deyəm, orta dirəyidir. Bir hakimiyyət, bir iqtidar, bir dövlət, əgər sərvəti və maddi varlıq olmasa, nə özü idarə edə bilər, nə ordusu ola bilər və nə millətini idarə edə bilər. O, köçüb, yıxılıb, məhv olub getməlidir. Ona görə, ekonomi, iqtisad, mali varlıq və özəlliklə yeraltı mədənlərimiz, yeraltı və yerüstü mədənlərimiz, qaynaqlarımız. Bilirsiniz, mən və sizlər dəfələr demişik, Güney Azərbaycanımız o 400 min kilometr, kvadratır metr, xarə, ya mürəbbə doludur yeraltı səbətdən əli bə. Güney Azərbaycan bugün tikə-tikə, parça-parça edilib. Bunu millətimiz bilir. Mən dəfələr demişəm, lazım deyil mi daha deyəm. Fəqət istəyirəm bunu deyəm. Güney Azərbaycanımızın ənzəlisi var. Ənzəli limandır, bəndərdir və Xəzər dənizinin qırağındadır. Əgər Əli bəy Türkmənistan hardan milyardlar, onlar milyard qaz və petrol sahibidir, satır və benzində müxtədir. Millətini təqribən ekonomik açıdan yuxarı səviyyədə idarə edir. Hardan? Elə o Xəzərdən. O Xəzər haradır? Elə Ənzəlin o tayıdır. Ənzəlidən neçə mail, neçə kilometr o əldə Türkmənistanın limanları və bəndərləridir. Əli bəy, bugün Quzey Azərbaycanımız ildə milyardlar dolar qazanc əldə edir. Bilirsiniz, Türkiyədən Bakı-Tiflis-Ceyhan və Bakı-Tiflis-Ərzurum müxtəlif petrol və qaz boruları çəkilib və Avropaya istiq qaz sadə edir. Hardan bunları çıxarır, Əli bəy? Hardan çıxarır bunları? Xəzər dənizindən çıxarır. Xəzərdən harda? Ənzəlinin qonşusu elə Bakı limanından. Bakıdan. Bakının, yəni Bakının önündə, qabağında olan Xəzər gölündən, Xəzər dənizindən bunları çıxadır. Və Qazaqıstan hardan çıxadır? O da elədir.
O da Xəzərin üst tərəflərindən çıxadır. Və Ənzəlini bilərəkdən bizdən keçən əsir ayırıblar. Ənzəli rəhmətlik Pişəvərinin qurduğu federal cümhuriyyətin, muxtar cümhuriyyətin bir hissəsidir, Əli bəy. Bir hissəsidir. Ənzəli bizimdir. Və Ənzəlinin önü milyardlar ton petrol və nəft və qazla doludur. Təhudəy. Rəhmətli şəhid mühəndis Əmanı ilə biz o ağır günlərimizdə ev həbsində olanda izin aldı mühəndis Əmanı. Biz çıxdıq biz Heyran və Astarıya. Heyran bir cənnətdir. Kimin üstündə idi? Qəhrəman Ərdəbil ustanımızın üstündə idi. Günlər Ərdəbilin mi üstündə idi? Xeyr. Ayırdılar və edilə Gilana. Getdik Astaraya biz. Astarada ev tutduq. 3-4 gün qaldıq. Astara hara bənzir? Aynən Səraba. Aynən Nirə. Aynən Nəminə, aynən Xalxala, aynən Ərdəbilə. Yəni Ərdəbil cəmaati ilə, Ərdəbil şivəsi və ləhcəsi ilə, Ərdəbil kültürü ilə, o gözəl kültürü ilə, zərrəcə Astaranın kültürü, mədəniyyəti, dili, ləhcəsi, şivəsi fərq eləmir. Nüfus 100 bini aşan bir nüfusu var. Büyünə, Əli bəy, hardadır? Bunlar millətimizin dəttləridir, mən bağıracağam, çığıracağam. Yatmış millətimiz oyansın. Astara hardadır? Astaranı ayırdılar. Ərdəbilimizdən Astaranı kəsib ayırdılar ki, Ərdəbilimizin və bütünlükdə Azərbaycanımızın, Güney Azərbaycanımızın suya yol olmasın. Su yolunu kəsdilər. Astaranı ayırıb, kəsib verdilər Gilana. Heyran Gilana, Astara Gilana. Hətta şiddim mən Xalxalın da bəzi bölgələrini, Həşpəri filan da verirlər, veriblər Gilana. Mən bilmirəm, Astaranın millət vəkili hardadır? Sən millət vəkilisən, ya hakimiyyətin qulu və köləsisən, alçaq. Səndən bir etiraz səsi çıxmadı. Nədən səndən bir etiraz səsi çıxmır? Nədən Cilandan bir qəsəbəni ayırıb Ərdəbilə vermirlər? Zəncandan Həsənabadı ayırır. Zəncandan Bicarı ayırır. Və üstündə yüzlər kət, qəsəbə və kiçik şəhər və böyük şəhər, bilirsiniz, Bicar və Həsənabad böyük yerlərdir. Ayırır verir Küt bölgəsinə. O yandan kəsir, qurbanı bölür verir Küt bölgəsinə, Zəncandan kəsir verir Küt bölgəsinə. Songurlarımızı oraya sofla, çünki orada qızıl mədənləri var, qurbədə qızıl mədənləri var, Astarada petrol var. Qurbanı kəsir verir Küt bölgəsinə, Songurlar kəsir verir Kirmanşah bölgəsinə. Elə hey doğruyurlar bizi, hey kəsirlər. Mən anlayamıram, Zəncanın nümayəndəsi yoxdur. Zəncan millətinin səsi, sözcüsü, təmsilçisi, nümayəndəsi yoxdur. Millət vəkili yoxdur bir etiraz eləyə. Bəniyə həməşə Azərbaycanı kəsib doğruyurlar. Yetər yəni bu qədər. Belə olmamalıdır. Əli bəy, dedim songurlarımız qızıl mədənləri, qurvələrimiz qızıl mədənləri, Ənzəlimiz, Astaramız doludur o Xəzər bölgəsi, suyun içi doludur petrol və qaz Əli bəy quyuları ilə. Bu yandan muğanımız, cənnət parsabadımız, cənnət muğanımız, cənnət cermimiz cidden yer üstünün cənnətlərinin birisidir. Orada mən eşitmişəm və mənə sabit ediblər. Üstün örtüblər, üstün tutublar. Doludur petrol və qaz quyuları ilə o məntəqə. Üstün tutublar. Bəli. Və ki, Azərbaycan yoxsul, Azərbaycan yoxsuldur. Zulfada gətirib iqtisadi mərkəz açıb, kütləri gətirib oraya. 100 dənə düşən var, 50-si kütlərinkidir. Əli bəy, siz də mən olmuşuq Zulfada. Siz də mən Təbrizdə olmuşuq, Mələkdə olmuşuq, Zulfada olmuşuq. Və orada gərgə ələmdə gərgədə olmuşuq. Orada bir nəfər küt yox idi. Mən bilmirəm, Zulfanın nəmayəndəsi hardadır. Aya! Azərbaycandan Küt bölgəsində bir nəfər, fəqət bir ev, bir ailə mühacət eləyibdir. Xeyr, bu 43 il İran İslam Cumhuriyyətinin dövründə. Necə olub bu günləri birdən-birə? Çünki Zulfada iqtisadi bölgə açıldı. Zulfanın o əldə Quzey Zulfasıdır, Naxçıvanımızdır, Ordubadımızdır. Orada 100, 200, 300, 400 dənə dükanlarından da %50-si. %50-si o Kütlərin dükanları. Mən bilmirəm, Zulfanın nəmayəndəsi yoxdur, Mələndin nəmayəndəsi yoxdur, o əzəmətdə Təbrizin millət vəkilləri, nəmayəndələri yoxdur. Yenə sağ olsun bu, Dehqani, Vərzqan nəmayəndəsi. Əli bəy, Dehqanının bir videosu yayılıbdır
sosyal medyada, bizim de Instagram'ımızda dedim şu uşaklar yaysınlar. Hatmen sizin de çeşitli muhtelif sosyal medya vesilelerinizde yayılıptı. Bu deyir ki, Berzigan mis şirketinin mesulları istemirler. Farsça danışır. Bakınız resmi nümayendedir. Bu mesuldür. Verzigan'ın resmi nümayendesidir Tehran'da, parlamanda, mecliste. Bu geçen günlerde müsahibeli Farsça ve videosu yayılıp alemde var, her yerde var. Diyor ki, rejimin öz insanıdır. Rejimin öz təyidilədiği insanıdır. Belki de qədim paslar komandanlarına ferman dehlerindendir. Deyir ki, Verzigan'ın mis şirketinin məsulları istəmirlər bu fabrikanın, bu mədənlərin gəlirini Verzigan'da və Qaradağ'da və Əhərdə xəşliyələr. Deyir misiniz, ne olubdu? Köçürüblər buranın məsuliyyətini Kirmana, Kirmanın mis şirketine çeviriblər. Yəni, tapşırıblar bunların məsuliyyətini. Yəni, məsul odur. Azərbaycan niyə qazdırırlar? Azərbaycanı fəqət fəhləlik eləyə bilər. Azərbaycanı fəqət dağ qaza bilər. Azərbaycanı fəqət misləri əldə eləyə bilər. Amma onuncu dəyəri. Daşınır hara? Daşınır Kirmana. Və deyir ki, Əli bəy, burası çox mühümdür. Deyildə 1000 milyard tümənlən çox hassas olur. 1000 milyard tuman. Neyinirlər bunu? Xəşliyirlər Misir Sərçeşmiyə Kirmana. Bu futbol timidir. Deyir traktor timinə bir qıran, bir riyal, bir tümən xəşləməyə icazə vermirlər. Amma Verziqanımızın, Qaradağımızın misin daşıyırlar Kirmana, orada şümşeliyib satırlar və onun gəlirinin ildə 1000 milyard tümənini xəşlirlər. Sərçeşmeyi, misi Sərçeşmeyi Kirman futbol tipine, ki büyünler təqribən 5-6 timlerin içindədir. Traktorumuz həzf olmaq üzərədir. Dibdən 2-3-dür. Baxa bilərlər, 16 timin içində 2-3-dür. Durumumuz bizim budur. Talanırıq, çapılırıq. Belə olmamalıdır. Mən bir ayrı bilgəl əldə eləmişəm, Əli bəy. Çox mühüm sual əl vurdunuz. İndi hardan bu məsələyə siz diqqət edəmişsiniz bilmirəm. Çox önəmli və həssas bir sualdır. Yəni, bunlar olmasa millətimiz acından ölər. Millətimiz səfil və sərgərdən olar. Dilənciyə çevirlər. Əli bəy, bir ayrı qaynaqdan ki, yayılıb dünyanın hər yerində, yazır ki, Azərbaycanın fəqət qızıl və mis mədənləri, Əli bəy, 6 milyard tondur. Bax, bir daha deyirəm. 1 milyon ton yox. 1 milyard ton da yox. 6 milyard ton. Təh bir ton 1000 kilodur. 6 milyard ton Güney Azərbaycanımızın, bırakın qazınan siz petrolü ki, saydım doludur hər yerimiz. Amma talanmaqda və çapılmaqdadır. Mis və qızıl mədənlərimiz 6 milyard tona yaxındır. Əli bəy, bunlar bizim əlimizdədir. Xeyr. Bunlar faşist və şüvinist və sömürgəçi, istismarçı, istismarçı, fars, şüvinist və faşist mulla rejiminin kontrolundadır. Azərbaycanlını fəqət burada fəhlə kimi işlədirlər. Və ölməsin, orada çalışa bilsin deyə bir günlük, bir həftəlik, aylıq biləsinə verirlər. Bu qədər. Ki, həmişə möhtaç durumda olsun, gəlib orada təpəni, dağı, daşı qaza bilsin. Azərbaycanımız bu cündədir. Təbriz Təbrizə maniş deyildir. Ərdəbil Ərdəbilə maniş deyildir. Zəncan Həmədan Urmiyə, Zəncana Həmədanə Urmiyəyə maniş deyillər. Bağışlasınlar, mən başqa şəhərlərimizi adlandırmıram. Böyük Mərağamızı, böyük Miyandabımızı, böyük Sulduzumuzu, böyük Miyanamızı, böyük Əhərimizi, Kəleybərimizi, Parsabadımızı, Cevimuğanımızı. Bağışlasınlar məni, Mərəndimizi, deyən Mərənc hamısını. İstəyəm Təbrizdən başlayacağım, girək məsələn, Çeyrəqana yetişək. Mən gərək bir 500 dana bu da ad mətrəh eləyəm. Bir de vaxtımız bizim bir saatdə bitər. Məni bağışlayın, bəziləri inciyirlər ki, niyə biz demədin? Niyə Təbriz dedin, Ərdəbil demədin? Niyə Ərdəbil dedim, Urmiya demədin? Məni bağışlayın, hamısı candır, hamısı ciyərdir. Təbriz yoxdur. Təbriz bir vücud deyildir. Azərbaycan bir vücuddur. O vücudun Təbriz bir parçasıdır.
Ərdəbil də bir parçasıdır. Zəncan da, Urmu da, Həmədan da bir parçasıdır. Bunlar birlikdə bir bədəndirlər, bir varlıqdırlar, bir candırlar, bir müqəddəs varlıqdırlar. Bunları bölüb parçalayamarıq. Heç biri bir-birindən üstün deyildir. Biri-birindən aşağı deyildir. Hamısı aynıdır. Gözlə gözün fərqi yoxdur, əllə də əlin fərqi yoxdur. Əli bəy, vəziyyət budur. Talanır, çapılır bizim vəziyyətimiz. Bu bizim ekonomik və iqtisadi durumumuz. Gəlim indi bir ayrı nöqtəyə. Əli bəy, İranın öz xəbərlərindən oxuyuram. Tabnaç, bilirsiniz, Möhsün Rizayi Sipahın əski fərmandehinin sitəsidir. Yəni, rejimin əleyhinə zərrəcə xəbər qoymazdır yayılsın, amma bunları yayıbdır. Yayıb ki, Əli bəy, bir, oğurluq sinni 6-7 yaşa yenibdir. İranda oğruların yaşı 40-dan, 50-dən, 60-dan yenib 6-7-yə. 6-7 yaşında qız, oğlan uşaqları, səqir, məsum uşaqlar oğurluq eləyir ki, qarından, doyursunlar, lüt qalmasınlar. Paltardan, başmaqdan, yeməkdən, uşaqlardan oğurluyurlar. Bu bir vəziyyət ki, kim yazıb? Ruznamə-i Şəhrivənd, Çap-ı Tehran. Buyurun, baxın. Rejimin öz təyirlədiyi mediyadır. Əli bəy, İranda müstəcil sayısı fəlakətdir. Yazır ki, İranda kim yazır? Tabinaç yazır. Yazır, İranda 7 milyon müstəcilimiz var. Bilirsiniz, Əli bəy, 7 milyon nəfər deyil, ha, ailədir. 7 milyon ayrı, yəni 35 milyon insan müstəcildir. Allah sənin evi yıxsın. Alçaq və fasid rejim. Millətin qanın çətin şüşüyü apardın, verdin Yəmənə. Apardın, verdin Lobnana. Apardın, verdin Əfqanistana. Apardın, verdin Pakistana. Bəli, Pakistana 30-40 milyon şiəsi var, onlara xəşləyir. Əfqanistan şiələrinə xəşləyir. Onlardan Fatimiyyun ləşkəri tərtib verir, tərbiyə eləyir. Onlara ayda dolarla hüquq verir. Onları yeridir Yəmənə, onları yeridir Lobnana, onları yeridir Suriyaya, onları yeridir İraqa. Həmən Həşr-ü Şəbidir. Deyirlər, 700 nəfərə kimin bir ordu. Həşr-ü Şəbinin parasını, pulun kim verir, kim onu idarə edir? İran rejimi. Millətimiz azından ölür. 35 milyon insan müstəcirdir. Alçaq rejim. Sən o xaricə xərclədiyin paraların mində birin içəridə xərcləsəydin mülkə, binaya, evə apartman tikərdin də, iki otaqlı bir apartmanlar tikərdin 1 milyon dana. Bunları verərdin. Hər il bir 100 min dana sən apartman tikib satsaydın ucuz qiymətinə. Millətimizə, millətimiz bugünə 35 milyon insanımız, 7 milyon ailəmiz müstəcil durumda qalmazlar əlində. Ərz olsun sizin xidmətinizə bir ayrı, çox həssas mədək Əli bəy əldə eləmişəm. Siz elə bir önəmli nöqtəyə barmaq qoydunuz ki, bu sual. Əslən, millətimizin kanser kimi, xərçən kimi, sərətan kimi canını almaqdadır. Əli bəy, İran rejiminin öz bildirdiyi xəbərlərdir. Yenə tabinaşdan bunlar almışam. Nə qədən deyib beşar var, işsiz. 7 milyon. Əli bəy, 7 milyon gənc işsizdir İranda. 2. 22 milyon evlənmək yaşında olan oğlan və qız mücərrəddir. Ailə qızını, ki xanım ola bilər, ana ola bilər, ərə verənmir. Qalıb evdə, yaş 30, 35-40 qızlarımız bu yaşdadır. Oğlanlarımız 30-35-40 yaşlarındadırlar, evlənənmirlər. Siz baxın sosial duruma, baxın İranda ictimai duruma. 7 milyon gənc işsiz, 22 milyon oğlumuz, qızımız mücərrəd evlənən millər. 10 izdivacdan Əli bəy 6-sı tələqdir. 10 izdivac ki, müsibətlərlə izdivac eləyən millər. Eləyənlərin də o qədər sosial, ictimai və iqtisadi durumları kötüdür və xarabdır ki, zəifdir ki, gücsüzdür ki, yaşayan millər. Həqiqət 100 dənədən 60-ı tələq alır. Bəli, 100 nəfər ailə quranların, evlənənlərin, oğullarımız, qızlarımız evlənirlər. Bunların 60-ı 6 ay, 1 il, 2 il sonra ayrılırlar, tələq almaq zorunda qalırlar, boşanırlar. O 3, 4, Əli bəy, təhlükə buradadır. Cəmiyyətin %68-i depresyondadır, yəni əfsürdə. Əfsurdədir, solubdur, solmaqdadır, susqundur, ruhu cəhətdən sıxıntı boğuntudadır. Xəstələn. Yəni zindana çevirdi.
bu Fars şovinist mulla rejimi İran'a atanan zürafiyanı bir büyük zindana çevirir be. Orada insanlar zelt seçir, işkence olurlar. Bu durumda hamı efsurdular da, hamı depresyondular da, her 100 nefərin, Ali Bey, 68-ci depresyondadır, mərizdir ruhu cəhətdən. Bu rejimleri ruhu cəhətdən məriz eləyibdir, rəvanı cəhətdən. Ondan sonra, bak bir qorxunc rəqəmlər bir-birin dalısı gəlir. 6 milyon mötad. İranda 6 milyon insanımız mötaddır. Çox qorxunc mu demək zorundayım, çarəmiz yoxdur. Məsum qızlarımız Cəh Əlbəy evlənələr, kutsal və müqəddəs anaya çevrilələr, kutsal və müqəddəs ailə quralar. Əli bəy, fahişəliğin yaşı yenib 14-də, Pabnaç yazır. Fahişəliğin yaşı yenib 14-də. Məsum 14 yaşında qızlarımız bəziləri fahişəlik yapmaq, etmək zorundadırlar. Ondan sonra Əli bəy ildə 14 min nəfər böyrəyin satırı. Ailəsin dolandırmaq üçün amar əldədir. Bimaristanlardan, xəstəxanadan əldə eləyiblər. İldə kim yazır? Tabinat yazır. Buyurun, dostlarımız buyursunlar, incəleyənlər, təhqiqatçılar buyursunlar, araşdırsınlar. Məzlum millətimiz 14 min nəfər ildə böyrəyin satır ki, eləyə bilsin özün və ailəsin, dolandıra bilsin, geçindirə bilsin. Cəmiyyənin, toplumun %70-i yoxsulluq çizgisinin altındadır. Yəni, acdır. Hər 100 ailənin 70-i yoxsulluq çizgisinin altındadır. Özünü geçindirənmir. Ona görə bu fəhşə var. Ona görə böyrə satılır. Ona görə oğurluq olub 6-7 yaşına yenibdir. Fəsad və murdarlıq cəmiyyəni bürüyüb Əli bəy. Vəziyyət bir cidden İran adlanan coğrafyanın hamısında bir devrim lazımdır. Bir inqilab lazımdır ki, bu mullalardan qurtulsunlar. Qardaşım, mullanın devri 16-17-ci əsrdə bitdi. Bunları göndərməliyik şeyə, Sibiriya, qutblara göndərməliyik, pənguənlərin yanına. Geçsinlər, onların yanında yaşasınlar. Məhv elədilər bunları İran adlanan coğrafyanı. Və Azərbaycanın, inanın ki, canına minlər zalı və sülük kimi yapışırlar bunlar. Azərbaycanımızın canın sorurlar, qanın sorurlar. Bu bizim iqtisadi və ekonomik durumumuzdur. Dostlarım birisi ilə mənə yazıb ki, demirsiniz Sayınqalada, Zireh Suranda və Sayınqalada siman və daş mədənlərimiz. Tufarqan və Azərşəhridə Zireh Suran, Sayınqala və Tufarqan Azərşəhridə mədən daşlarımız çıxarılır, göndərilir İtaliyaya. Kimdir bunların müdürü məsulü faslardır? Gəlib Azərbaycanı talan eləyirlər. İslam adına, Allah adına, Quran adına, Azərbaycanın şübhət canına bir kimi, birə kimi qanımızı sorurlar. Ey Azərbaycan, uyan, titrə özvəcə, qalx ayağa, sən əsirsən. Sən isarətə düşmüş bir toplumsan. Sənin vətənin işğaldadır. Sənin qanını çillər, qanını sorurlar. Bütün sərvətin yeraltı yer üstü, petrolun, qazın, qızılın, mərmərin, misin, dəmirin, roy, ruf, zəncan mədənləri. Hamısı talanır və gedir Farsistana. Nə zamana qədər? Mənə deyirlər, hey şuar verirsən. Və nə neyim? Əli bəy sənin səsindir. Həsən bəy, Hüseyn bəy sənin səsindir. Mən də sənin lağa səsinə burada bağırıram, çığırıram. Və bu həqiqətləri dünyaya açıqlayıram. Mənə deyir, şuar vermə, gəl düş qabağımıza. O da qabağa düşən var da, mən sizin qabağınızdarım 7-8 il. 95-2003. Qəhrəman yiğitlərimiz var lisanilər kimi, fərşlər kimi. Onlara bənzər başqa yiğitlərimiz var. Zindanlardadır hamısı. Onları yalqız bıraxmayın. Onlara yardım edin özlərinə və ailələrinə. Onlar sizin uğrunuzda, vətən və millət uğrunda mücadilə ediblər, mübarizə ediblər, tutulublar, büyünləri zindan çəkirlər. Sənin uğrunda. Ey millət, yatmayacaqsan, uyanacaqsan, qalxacaqsan ayağa. Ey, dəfələr deyibsəcə deyirəm, Güney Azərbaycanımız, başqa türk bölgələrimiz, təhcə Güney Azərbaycan 35 milyondur. Yəni 5 nəfərdən 7 milyon ailədir. Hər ailəmizdə bir oğul ya qız mücadilə və mübarizə halında olmalıdır. Millətçi və hərəkətçi olmalıdır.
Ey güzel kızım, ey masum kızım, ey kahraman oğlum, ey iyit kızım ve iyit oğlum ailelerinizde. Siz heraz bir şemsiz, siz heraz bir güneşsiz, heraz bir çıraksız. O evi uyadın, milli ve siyasi şuur verin evinizin ailelerine. Evinizden çıkın, çıkın küçüğe, çıkın komşularınıza, lütfen komşularınızı uyadın. Durum ve vaziyetimizi milletimize, komşularımıza mətrəh eləyək, açıqlayaq, deyək. Onlar da uyansınlar. Milli ve siyasi şuurları, informasiyaları, bilgileri güclensin. Sağınan sürüyü, əyriyle doğrunu, dostla düşməni təşkis verə bilsinler. Haqların tanısınlar, haqların tapdalayanları tanısınlar, bilsinler. Gəlsinlər meydana, evlerinden çıksınlar küçüğe, çödən xiyabana, oradan meydana. Savaşmalıyıq. Savaşmalıyıq, mücadele etməliyik. Biz Azərbaycanı bir ev fərz eləsən, ev düşmən tərəfindən təsqil olunubdur, işgal olunubdur. O evdə biz əsirik. Yeməyimizə kontrol, içməyimizə kontrol, geyməyimizə kontrol, yatmağımıza, durmağımıza kontrol, danışığımıza kontrol, müziyimizə, əxbarımıza, radiomuza, televizyonumuza, hər şeyimiz düşmənin kontrolundadır. Belə olmaz. Əli, Süleymani, Mahmud Çehrəqani bu müşkülü həll edəyənməz. Dedim sizə, lütfən uyanın. Uyandınız, belə çıxmaz üçədə 7-8 ev var, orada bir qrup təşkil verin. Qrupun da adını qoyun. Alplar qrupu, Alperlər qrupu, Bozqutlar qrupu, Aslanlar qrupu, Qartallar qrupu, Asena qızlarımızın qrupu. Qoyun, Yiğitlər qrupu. Nə mənə sevirsiniz onu qoyun. O ad, bir ad koyun, içini 3 eleyin, 3'ü 5, 5'i 10, 15, gelin 150'ye, 1500'e ve milli ordumuzu kurmalıyıq. Dedim her evden bir nefer, 5, 7 milyon evde 7 milyon nefer eleyir. Bunun koyaq her evden bir nefer olmasın, 10 evden bir nefer, bu orada 700 bin nefer. Bu düşmeli de Azerbaycan'ın her yerine milletimizi oyatmalıdır, oyananları örgütləşdirməlidir. Təşkilatlandırmalıdır, onları mücadiləyə təşviq eləməlidir, mücadilə yolunu onlara anlatmalıdır, mücadiləni başlatmalıyıq, həzinə verməyə, bədəl ödəməyə hazır olmalıyıq ki, inşallah millətimizi esarətdən və vətənimizi işğaldan qurtaraq. Bəli, çox sağ olay düşdür, gözəl izahlarınız üçün həqiqətən tam doğrudur. Bizim mədənlərimizi, yer altı, yer üstü mədənlərimizi talan edib aparırlar. Bu hakimiyyət bizim o cür içi buyurdular, ayet düşdür cənabları. Mis süngünün gəlirini, onunla istehsalını aparırlar Kermana və Kermanda təbdil edirlər məftillərə, kablolara və neçə bərabər satırlar. Sadəcə bizə o zəhərlənmiş suları, çaylarımız bizə elə qalır. Bizim xalqımızın, millətimizi o xərcəng xəstəliyi, səratan mərzdici qismətləri olur. Muğanda və elə Qaradağımızda, Meşkində o cür ki amarlar tutubdular. O amarlar əsasında ay düşdür. Səratan mərzdici birinci rütbədədir. Doğru, doğru. Niyə? Bu əşələr ki, o istehsallardan, o mədənlərdən təşəkkür olunur və bu məntəqəmizə varid olur. Onların nəticəsi budur ki, xərçəng xəstəliyi hələ Ermənistanın o nüvə mərkəzi Niruqah həstəyisi ki, Fazilabı kanalizasiyası tökülür bizim Araz çayına və Araz çayından Mığanın, Qaradağın milləti oradan suları götürüb içirlər və içkiləri oradan təmin olunur. Ona görə xərçəng xəstəliyi hətta Biləsuvara qədər baş alıb gedir. İranda birinci rütbə o Ərdəbil ustanının millətinin səratana mübtəla olması
göz qabağındadır və qarşımızdadır. Ay düşdür buyurdular ki, Mığanın nefti, bəli, Köpəhlidə ay düşdür, mən özüm görmüşəm. Qaz çıxır zadın üstünə, torpağın üstünə və neft çıxır, birdən öz-özünə otalır, yanır. Yəni, bu qədər bizim mənbəyimiz vardı, bu qədər bizim mədənlərimiz vardı, bizim yeraltı, yerüstü sərvətlərimiz vardı. Bəli, düz buyurur ay düşdür ki, mən də buna təkid edirəm ki, Xəzər dənizinə bizim əlimizi kəsmək üçün astaranı bizdən alırlar və oranın hətta çalışırlar ki, Bafte cəmiyyətini, o cəmiyyətin tərkibini dəyişsinlər. Orada talışları, ondan sonra nəm cilətləri orada yerləşdirməklə cad. Biz cilətə, talışa qarşı deyilik və onların bizim cəmiyyətin tərkibində ömür boyu sülhlə, səfalan biz yaşamışıq və yenə də yaşayacağıq. Amma bir dənə mövzu vardı, ay düşdür, hər nəyə işarət buyurdular, qızlarımızın evdə qalıb qocalmağından tutdu ta cada qədər. Təəssüflə biz bunları hamısını görürük. Hamısı bizim göz qabağımızdadır. Sadəcə o şey ki, həqiqətən görsəniniz, bizim millətimizə hər cürə hücumlar məruz qalır. Ay düşdür. Ərdəbil ustanı gəlirinə baxmayaraq ki, gəliri nə qədərdir? Mığanın elə taxılı, buğdası, pamığı ki, İranda birinci rütbələrdən. Amma Ali bəy, məruf cümlə var. Məruf cümlə var. Əsən, şah zamanından, fasların kültüründə var. Azərbaycan mərkəzi Gəndum və Cov İran. Belə faslar bunu deyərlər. Bəli. Ciddən İranlanan coğrafiyanın buğda mərkəzi, buğday və əkinçilik mərkəzi Azərbaycanıdır. Bəli, ənbar qəlli İran. Ənbar qəlli İran deyirlər. Bəli, Azərbaycan ənbar qəlli İran əst. Bəli. Bəli, taxılı. Amma buna baxmayaraq fəqrlə, fəlakətlə millətimiz yaşayır. Bəli. Siz buna necə baxırsınız? Niyə bu fəqr, bu fəlakət bizim millətimizə, xalqımıza təhmil olur, ay düşdür? Niyə? Ali bəy, baxınız, dəfələr bunu mən, sizlər də, mən də mətrəh eləmişik. Millətimiz məzlum millətdir. Millətimiz bilgisiz və informasiyasız buraxılmış bir millətdir. Nədən? Yəni, millətimizin xeyrinə olan informasiyanı, bilgini millətimizə vermirlər. Və millətimiz öz-özünü idarə eləmir ki, baxınız, öz-özünü idarə eləməyən bir ev bu hala qalar. Biz dünya siyasətinin qurbanlığı olmuşuq. Ali bəy, mən çox sürətlə geçəcəyəm. Türklər, bilirsiniz ki, 1000 il, Osmanlı təhcə 670 il dünyanın təqribən 4-dən 1-inə, 5-dən 1-inə hökum sürübdür. Bizim babalarımız Nadişa hara getdi? İkinci imperiyalardan olub. Bəli, Nadişa hara getdi? Dehliyə. Hindistanı, bugünün Bangladeşi, Pakistanı, Hindistanı təbən 2 milyar nüfusu var. 2 milyar. Pakistan 230, Bangladeş 170, 400. Hindistanı dünən eşitdim ki, milyardı yarıma yaxınlayıbdı. Orada onun bir bölgəsi də Myanmarla Sri Lankadadır. 2 milyar nüfusu olan dünyanın təqribən, az qaram deyəm, 3-də 1-dən çox, 3-də 1-i. Nadişah oranı fəth edir. Babalarımız belə idilər. Təbəssüb buyurursunuz, bundan intiqam alındı. Məxsusən Osmanlı hakimiyyətindən qanlı bir intiqam alındı. Bilirsiniz, 1915-lərdə 7 düvəl, yəni Türkiyədə belə məşhurdur ki, 1915-lərdə 7 düvəllə Türk milləri savaşırdı. Onların lideri oldu. Mustafa Kemal Atatürk adında bir lideri oldu. Çanaqqələdə ordunun önündədir ki, yaralandı və qazi oldu. Qazi oldu. Mən türklərim hərdən tikən-tikən biz-biz olur. Əziz Əli qardaş, Əli bəy. Aynı zamanda, mən bunu bilmirdim.
Yeni öyrəndim. Aynı tarixdə ki 1915-dən 16-ya 8 ay Çanaqqalədə Türk milləti 7 duvəllə Fransə, İngilis, Avstraliya və 7 duvəllə mücadilə və mübarizə halında idi və ayda, baxınız ayda 40 mindən çox, gündə mindən çox ölü verirdi. Yəni gündə 1000 dənə 8 ay ola 240 gün. Gündə 1000 ölü olar 240 min nəfər. 250 min nəfər kimi deyirlər, şəhid verdilər. Gündə 1000 nəfər. Bədəl budur ha. Ey böyük millət, ey şərəfli millət, ey dünyanın 5-də 1, 6-da 1, 7-də 1-nə ədalət ilə hökm sürət, hökmsün Azərbaycan Türk milləti. Bədəl budur, ödəmək lazımdır. Düşmən gəldi, bədəl ödəməlisən. Can və qanla. Yaxşı, aynı zamanda siz baxınız, o əzəmətdə tezar hakimiyyəti. Ordusu çox qəhhar bir ordudur. Çox vəhşi bir ordudur. Həmlə eləyib, Quzey Qafqazları fəth eləyib. Fəth yəni işğal eləyib. Quzey Qafqazdan Güney Qafqazları işğal eləyib. Azərbaycan, Gürcüstan işğaldadır. Türk torpağıdır, işğal eləmir. Bəli, Azərbaycan və Gürcüstan işğaldadır. Girib oradan haraya? Ərdahan, Iğdır, Ağrı və Qars və Ərzurum da işğala gedir, işğaldadır. Ərzurum 1915-də işğaldadır. Türk ordusu 90 min nəfərini yollur Allah-Əkbər dağlarına. Donub orada 60-70 min nəfəri paltarlığa nazi idi. Orada birisi qarşısında bəzən hava qışda 40 dərəcə sıfırın altına yenir santigrad. Orada şəhid oldu getdi vətən yolunda 60-70 min əsgər. Və Rus ordusu yavaş-yavaş Mersin tərəflərinə, yəni yavaş-yavaş gəlir Orta Anadoluya. Savaşır. Hər yerdə, Türkiyənin hər nöqtəsində millət ilə 7 duvəl arasında savaş gedir. Bunlar bədəlini ödədilər. 1 milyona yaxın şəhid verdilər və bir gün 860-70 min kilometr mürəbbə, karə, kvadratır, metr dünyanın cənnət ərazisini qoruyub saxlaya bildilər. Adını da qoydular Türkiyə, dilləri rəsmi Türkcə, qanlı qızıl bayraqları, kutsal bayraqları, Türk bayrağı, ay yıldızlı bayraqları başlarının üstündə qururla, şərəflə bir gün yaşayırlar. Bədəl ödəyiblər. Biz necə? Əsla. 7 duvəl gəldi bizim də üstümüzə. Bizi köçürtdülər. Öz içimizdə olan xainlərlə, palanilərlə, palanilərə bənzərlərlə, qəvamus səltənələrlə, satqınlıqlarla, Moskovda qəvamus səltənənin görüşləri sürdü. Avropada sürdü. Gəldi New York'a. Amerikanı da qanı elədi. Və xidməti bəz eləyim, Qacar Türk hakimiyyətini köçürdük, məhv elədilər. Əhməd Şahı da 20-ci yaşında mindirdilər gəmiyə, götürdülər İngilistana. Və orada da qalmadı. 35-36 yaşında öldürdülər, öldü getdi. Biz bədəl ödəmədik. Bədəl ödəsən, Türkiyə Türk olarsan. Bədəl ödəməzsən, əsir, millət əsir vətən işğalda olub qalarsan, Güney Azərbaycanlı kimi. Rahat deyildir. Baxın siz quzeyimizə, bir avuç erməni, 2,5 milyon erməni, erməninin işğalından 7 rayon və Qarabağın bir hissəsini qurtardılar. Nədə şəhid verdilər? 3,000 şəhid getdi. Yəni, az qaram deyəm, gündə ilə 1,000. Müharibə nə qədər sürdü? 44 gün. Gündə 1,000, onlar 30 gün. Yendirir 700, 800 gündə dev, qəhrəman yiğitlər can və qan verirdilər. Nəyin uğrunda? Vətən uğrunda. Baxınız, toprak suyla yoğrulursa kalçı olar. Toprak yiğitlərin qanıyla yoğrulursa vətən olar. Biz toprağımızı yiğitlərimizin qanı ilə yoğurmamışıq. Quzeydə işğalda idi. Getdi 3000, əlbəttə 6000-dən çox da qazidir. Yəni bədəninin bir hissəsini gözdən, əldən, ayaqdan fəda eləyiblər vətən və millət uğrunda. Getdi qurtardı. Hazır olmalıyıq. Bizi dünya bitiribdi. Bizi o zaman Tehran'a hakim olan Rus və İngilis bitiribdi. Bunlar ki, başaranmadılar.
Türkiye'de, Anadolu'da başaramadılar Türkiye'ni. Kararlığa buydu. Türkiye bitmelidir. Buyurun okuyun bakın. Ben okuyup bakmışım. Türkler suya yolları olmamalıdır. Bugün Türkiye'nin 1/5'i suya yolu var. Akdeniz, Karadeniz, Ege. Dünyanın içi sulağına yolu var. Bilirsiniz bu dünyanın içi sulağına yolun olmaklığın değerine kadar bir maddi değeri. Ben size bir açıklayayım. Trilyardılar, katrilyonlar dolar. Bak ne geldi ağlınıza. Katrilyonlar dolar dünyanın içi sularına yol olmaklığın değeri var. Türkiye'nin büyük 1/5'i su sahilleridir, deniz sahilleridir. Buranı koruyacaklardılar. Biz hiçbir şeyimize maniş değiliz. Terpiz Azerbaycan Türkçülündü mü? Yok. Erdebil Azerbaycan Türkçülündü mü? Yok. Hamedan, Zencan, Urmu. Hiç yerimiz Azerbaycan Türkçülündü. Vətənin qarış və qarışı Fars, faşist və şubinist Mulla rejiminin hakimiyyətindədir. Bunlar Anadolu'nun Türkiye'nin intiqamını bizden aldılar. Qacar İran'da 970 illik, yani hicri bir gün 1450'lere yakınlaşırıq. Hicri ilin deyirəm. 250'lerden ki, Ərəbdən hakimiyyəti yavaş yavaş Türkler, Qəznəliler, Mahmud Qəznəliler, Məsud Qəznəliler aldılar və İran'ın Mısır kimi Ərəb olmasının karşısını, Fasların Mısır kimi, Misr kimi Ərəb olmasının karşısını aldılar. Fasların huviyyətini, kimliyini qorudular. Məsud Pürüzü 970 illik hakimiyyətin sonu ben. Ne oldu? 1900'lerin əvvəllərindən başladılar Türk hakimiyyətini yox eləməyə. Rəsmən 1925'de Koduta ilə, İngilis ilə, Rusun Kurtası ilə rəsmi Qacar Türk hakimiyyətini saqit elədilər və onun yerinə bir at qəşovçusu, at qoruqçusu Rıza Palanını gətirdilər və adını da qoydular Pəhləvi rejimi, oldu Rıza Xan, Şahənşahı İran. Alçaq Rıza Palanı, Şahənşah belə rahat olmur, Şahənşahlıq ola bilər. Mən sizə deyim, Təh Nadir Şah və Aməmməd Xan, Nadir Şah Əfşari yəni, Aməmməd Xan Qacar yəni, Şah İsmail Səfəvi yəni Quranda hərəsi de yazır ki, 250 ta 400 müharibə soğubla. Və ordunun da hamısı türkümüş və 10 minlər türk yiğidinin qanıyla hakimiyyətlərini qurublar. Sən kimsən? Sən Hollandin, İngilistan səfirliyinin at qəşovçusu, at cilovçusundan alçaq. Sən hakimiyyət qurdun mu? Sən elemansan. Sən satqın bir alətsən, amilsən. Rusa və məxsusə İngilisə. Gətdi səni qoydu oraya. Sən də biyor, anavın türk olmağına baxmayaraq, Azərbaycanı darmadağın məhv elədin. Hər şeyimiz dandın. Yazır ki xəbərlərdə, 1925'de ki, Qacar hakimiyyəti rəsmən saqit olundu və bizə palanı gəldi üstünə, ordu %100 türkümüş. Bakınız siz. Buyurun bakın araştırın. Ve kimsə türkdən başqa orduda qoşunda ərtəşdə bilmirmiş. Görün bugün ne neyiblə? Bugün Təbrizimizdə mən 20 il qabaq Təbrizdə saat qabağında İmam Xiyabanı deyirlər. O pomp benzinin saat qabağından bizə üstdə 50 metr. Bir süpermarketə girdim mən. Sih minimarketə girdim. Biz Çehrəqanda ayran deyirdik, qələtdir, ayran düzdür. Və qatıq deyirik biz. Çoxları da qatıq deyir, Təbrizdən başqa, Təbriz yoğud deyir. Xoşum gələrdi, mən öyrəndim bunları. Təbrizdə ömrümün yarısını Təbrizdə olmuşam mən. Amma nə yazıq ki, görün Təbrizin başına gəlib, indi deyirlər, neçə qat daha çoxalıb bu fəlakət. Millətimizin assimilasyonu əriməsi, kimliyini itirməsi neçə qat daha çoxalıbdır. Mən orada durmuşdum supermarketdə, məndən qabaq bir oğlan, bir qız var idi. İkisi birlikdə idilər. Bəlkə də ailə idilər, ərəbadırdılar. Bilirsiniz nə dedilər tufancıya? Dedi, mənə bir mas ver, bir daha da duğ ver. Ayran və yoğurt olub masla duğ. Baxınız, bir millət içi və cimlən, yəni dilçiyən bilirsiniz. Mən lazım deyə bir tozcu verəm.
mənim fok lisansım zəbanşinasi həməqani, dilçilik, yəni general linguistiksidir. Ondan sonra müdərrislik və ustadlıq dövrəmdə yenə folklordur və yenə dilçilik və ədəbiyyatdır. Üç dilin ərəbcə, fasca və türkcənin lügət şinası, lügət tanıyanı, söz tanıyanıyam mən. İndi milyonlar kəlmə var, onlara biz təşkis veririk. Bu fascadır, ərəbcədir, türkcədir. Ondan sonra fəxri yox, qoy deyim qalsın burada. Fəxri yox, fəxri də var. Amma elmi və rəsmi zəbanşinası, dilçilik doktoram var. Ondan sonra elmi və rəsmi general linguistik dilçilik profesörlüğüm var. Ondan sonra da elmi və rəsmi demirəm mən iftixari, fəxri. Onlar var. Türkiyə və Azərbaycandan var. Bir də rəsmi akademik rütbəm var. Dilçilikdə. Amma kiməm mən? Millətinin bir həqir evladı, çiçik əskəri. Bunları o təxəssüsümə dayanaraq sizə ərz edirəm. Bəzilər mütəvəccüh deyirlər. Deyirlər, bəli, bu ilə ədəbiyyat oxumuş filan. İstədim sizə millətimizin qulluğunda olan bu əskərin təxəssüsünü də sizin xidmətinizə ərz eləmiş olan. Onlara dayanaraq deyirəm. Biz oxumuşuq. Deyir o dili ki, lüğətləri dəyişilə, sözləri yavaş-yavaş dəyişilə. Və baxınız kanser, yürək kanserimiz haradadır. Deyir ki, vay o dilin halına ki, qramerinə lətmə deyə. Yəni bu va, şərqi Azərbaycan ustanı bizim dilimizin qramerinə əsasəndir. Lüğətləri ərəbcə olsa belə. Amma Azərbaycan şərqi deyəndə, bunu hamımız belə deyəndə Təbrizdə, bizim dilimizin qramerini pozuruq. Ustandarı Təbriz deyir, ustandarı Azərbaycan şərqi. Şərqi Azərbaycan ustandarı. Fərmandarı Təbriz deyir, Təbriz fərmandarı. İmam Cümeyi Təbriz deyir, Təbriz İmam Cüməsi. Xiyabanın münəccim deyir, münəccim xiyabanıdır. Təbəssüf buyurursunuz, amandır. Dilimizi qoruyalım, saxlayalım. Hər tərəfdən üstümüzə hücum gəlir. Dilimiz, baxınız biz türkük. Biz Oğuz türküyük. Oğuz, Oğuz xanın, Mətə xanın deyilə Oğuz Qağan peyğəmbərmiş. 124 min peyğəmbərin biri də Oğuz Qağandır. Tarix belə yazır. Mürət deyən düşmənlər də var, amma çoxları təyid edirlər ki, Oğuz Qağan bizim əsr babamız, babamızın kökü, babamızın xımı, babamızın binövrəsi və fondasiyonu, babalarımızın fondasiyonu Oğuz Qağandır. Və biz onun evlatlarıyıq və Mətəxanın dəskərləriyik. Bəzilər deyilə, Mətəxan deyilə Oğuz Qağandır. Oğuz Qağan da Mətəxandır. Hər halda bunları millətimiz araşdıracaqdır. Biz Oğuz türküyük. Biz 250 ilə 300 milyonluq Türk dünyasının bir bölümüyük, bir parçasıyıq. Biz türküyük 24 boydan. Oğuz boyları 24 boydur. Məsələn, ağ qoyunlu, qara qoyunlu, bayındır. Məsələn, mən kiməm? Mən araşdırmışam. Biz bayındır boyunun ağ qoyunlu bizim məntəqə, Çehrəqan bölümündənik. O bizdə də hamısı, əlbəttə, şükür olsun. Minlər şükür. Mən bunu zorla tapdım. Elə gözəl millətləşmişik ki, Güney Azərbaycanda elə gözəl millətləşmişik ki, əvvələn mən araşdırmışam. 24 Oğuz boyunun hamısından Güney Azərbaycanda var. 24 Oğuz boyundan. Bunlar elə əriyiblər, elə yoğruluplar ki, əsən bilmirlər, ağ qoyunluymuş, qara qoyunluymuş. Hamısı Oğuz türküymüş, türkümüş. Amandır, türk adımızı, türklüyümüzü, türk dilimizi qoruyalım, saxlayalım, qoruyaq, saxlayaq. Dil bir millətin milli varlığının orta dirəyidir. O dil aradan geçsə, o millət binası, milli binamız köçər, yıxılar başımıza, altında qalıb məhv olur. Baxınız, bir milli binamız var. Bu milli binanın çoxlu dirəkləri var. Tariximiz, adab, sünən ənənəmiz, musiqimiz, folklorumuz, kətbi ədəbiyyatımız, tariximiz,
Və mədəniyyətimiz, ümumiyyətdə, genəldə kültürümüz, bunlar bizi millət eləyən unsurlardır. Bunlar o böyük imarətin ətrafında olan 4, 6, 8 dirəklərdir. Təbəssüf buyurursunuz. Bunun orta dirəyi ki, bu imarəti saxlayıb ayaqda dildir, amandır. Baxınız, dil milli namusdur, dil milli şərəfdir, dil milli heysiyyətdir. Dilimizi satmayaq. Dilin satan milli heysiyyətini, milli şərəfini, milli namusu satır. O alçaq nəhreyn, onu taparlar Babəkə nəhreyni ki, bizim sazımıza, bizim mələh danslarımıza, səmavi cənnət danslarımıza və kutsal sazımıza ihanət və xiyanət edibdir. Onu bizim iyidlərimiz tapacaq və lazım olan dərsi o satılmış pislik köpəyə Tehranda verəcəklər. Baxınız, dilini danan şərəf və heysiyyət və namusunu danır. Dilin təzif eləyən zərbə vurur, xəncər vurur öz heysiyyətinə, öz milli varlığına. Üzr istəyirəm, əgər bir istəyir dilin sata, dil milli namus və milli heysiyyətdir. Gəstin özünü satsın. Bunu mən deyəcəyəm, mən deyəcəyəm. Mən kiməm? Mən Güney Azərbaycan Türk millətinin bir kiçik əskəriyəm. Gür səslərinin birisiyəm. Mən sənin oğlunam. Mən sənin əskərinəm. Mən sənin kölənəm. Mən sənin qulunam. Mən sənin oğlunam. Mən sənin səsinəm. Mən deyəcəyəm. Azərbaycanı satma. Dilivi Azərbaycan türkəsini satma. Satqınlığa meylin var. Deyəcəyəm bunu. Get dur qapında özəl şərəf və heysiyyət və namusuva müştəri çağır. Amma dilimizi satma. Kültürümüzü satma. Mədəniyyətimizi satma. O sənsən, murdarlıq edirsən. Biz bir böyük millətik. Əli bəy, mən nə deyim? Qurban olun millət, amandır. Qalx ayağa. Əziz millət, bir üzüvə şapalaq vur. Üzüvü tut soyuq suyun altına. Bir oyan, oyan, özünü tanı, haqlarını tanı, kimliyini tanı, hüviyyətini tanı. Bunları tanımağa bilgin, şuurun və informasiyan olsun. Oldu, dostumu, düşmənimi tanı. Haqqımı verən ki, yoxdur. Haqqımı ayaqlayanları, tapdalayanları tanı. Onun qarşısında dur. Bu gün nə bir gözəl biri gördüm, Əli bəy, sizdən bir neçə dəqiqə qabaq. Baxırdım, bir məzlum Azərbaycan türkümüz Tehranda ki, biz Tehran bilirsiniz, 65% Azərbaycan türkləridir. Onu polis yaxalayıb, yazıq Fastanı Kamil danışanmır. Deyir, sən məni cərmə elədin, hə? Sən məni cərmə elədin türk olduğum üçün, hə? Hey, deyir bunu. Qadasını alın bu soydaşımı, vətəndaşımı. Polisə deyir ki, sən mənə demədin mənim cürbüm nədir, günahım nədir. Sən məni türk olduğum üçün mənə cərmə yazdın. Oyanmalıyıq. Oyanacaqıq, baxınız. Qorxmayacaq, biz qorxaq. Türk qorxmaz ki, gözəl bir məsəl var. Deyək, dünyanın harasında gördün, bir türk, bir orduya meydan oxuyur, yox, bir nəfər. Dünyanın harasında gördün, bir nəfər, bir kişi, bir orduya, bir qrupa meydan oxuyur, bilin ki, o türkdür. Türk qorxmaz, türk qeyrətlidir, türk cəsurdur, türk cürətlidir, türk namusludur, heysiyyətlidir, iyi süfətdir, səmimidir, sadiqdir türk. Sadiqdir. Bunu sabit edəcək. Amandır o 7 milyon oğullarımız, qızlarımız. Evlərinizi nurlandırın, ışıqlandırın. Evinizi milli və siyasi şuurla doldurun. Çıxın qonşularınızı da aynən o doldurun. Amandır. Bir siz iki olun, iki siz dörd olun. Qruplarınızı qurun. Qurun düşün şəhərin canına. Neyniyyət deyik biz? Düşün şəhərin canına. Dün kəndinin canına, qəsəbənin canına, şəhərin canına. Millətimizi uyaldın. Siz qaranlıqları yaran məşəllərsiz, ey oğullarımız, qızlarımız. Siz zülməti parçalayan, məhv eləyib, yox eləyib günəşlərsiz, aylarsız, yıldızlarsız, ulduzlarsız. Oyadın millətimizi, amandır. Təşkilatlandırın, mücadiləyə, mübarizəyə hazır eləyin. Yaxın gələcəkdə
İran, Fars, Mula rejimi dağılacak. Ta eləyə bilək millətimizə, toprağımıza, vətənimizə, milli varlığımıza, mənəvi varlığımıza, maddi varlığımıza sahib çıxa bilək. Yetər. Bu qədər alçaqlıq, bu qədər aşağılıq, bu qədər heqarət, bu qədər zülm yetər Azərbaycana. Buna bir yetər deməliyik. Ərəbcə kifayət elər. Türkcə yetər deməliyik, dur deməliyik və lazım olan bədəli ödəməliyik və qurtulmalıyıq. Əli bəy, buyurun, başlayalım. Sağ olun, təşəkkür edirəm ayı düşdür. Gözəl izahlarınız üçün həqiqətən əgər bizim dilimiz məhv olarsa, varlığımız gedər. Dil bizim hüviyyətimizi qoruyan, bizim mənlicimizi qoruyan, varlığımızı qoruyan bir hüviyyətimizi ərsiyə, səhniyə gətirən bir faktordur. Onun üçün biz dilimizi qorumalıyıq. Biz hüviyyətimizi istəyiriksə, saxlayaqsa, qətən bu faktordan istifadə etməliyik. Ay Azərbaycanın quzeyi, güneyi. Biz özümüzü və dilimizi saxlamaq üçün günləri Azərbaycan bayrağının altına sıxılıb və Azərbaycan hüviyyətini qoruyub saxlamalıyıq. Əli bəy, bir də bir nöqtə işarə edeyim. Amandır, qurbanın olun, böyük millət, başlıca millət. Bizdə, dedim, 24 Oğuz boyunun 24 ləhcəsi və şivəsi var. Təbriz deyiri, gedax, gözəl. Ərdəbil deyiri, gedək. Urmu deyiri, gedəyin. Zəncan deyiri, məsələn, Zəncandan bir kəlmə tapım mən. O da elə bil, elə gedək ya gedax deyir, amma siz bir kəlməsini Zəncandan deyə bilərsiniz. Məsələn, indi bax, gəlməz yadıma bax. Zəncanın da bir xas ləhcəsi var. Varan, yoxan, biz varsız, yoxsuz, varan, yoxan, Zəncanda da belə bir ləhcə var. Bunlara dəyər verməliyik. Aman da Ərdəbil, Təbrizə ləhcəsində təhqiqlə baxmayacaqsan. Amanı Təbrizin. Bunlar bizim millətimizin xəzinəsidir. Bunlar bizim millətimizin keçmişin yadıqlarıdır. Mənəvi sərvətidir, düzdür. Bəli, mənəvi sərvətidir. Biz bunu qoruyub saxlamalıyıq. Mütləq və mütləq. Biz bunlar gələcəkdə bizim mirasımızdır balalarımıza, gələcək nəsillərimizə. Onun üçün biz bu dili, hüviyyəti qoruyub saxlamalıyıq. Əli bəy, təhcə mən iki cümlə də deyim, iki cümlə. Məndən soruşurlar, sən haralısan, ləhcən nədir? Baxınız, mən Mişol dağının ətəyində, Urmu gölünün sahilində olan Sehrəqan Dehistanında, bugün Dehistan deyirlər, qəsəbəsində andırılmışam. Çehrəqan haradır? Baxınız, Təbriz bir 10 minillik çinardır. Am, qocaman bir çinar. Onun bir böyük, böyüyə yaxın budaqlarının birisi Güneydir, Güney Mahalı. Yəni, Təbrizdən çıxırsan Mərəb tərəfinə, Sofyan tərəfinə, elə o polisilahdan, Sofyanla Güney deyərlər. Yəni, Şəbistər Mahalı. Bəs Təbriz bir dev çinardır, onun bir budağı. Güneydi Şəbistərdir, Şəbistərdən də bir budaq ayrılır Təsucdir, Təsucdan da bir budaq ayrılır Çehrəqandır. Biz haranın üstündəyik? Təsuc bəxşinin, Şəbistər şəhristanının və Təbriz mərkəzinin üstündəyik. Təbrizə tabi bir kəndir. Çox sağ olun. Azərbaycanın bir kiçik evladıyıq. Bir də bunu məndən soruşurlar. Hangi ləhzələ danışırsan? Mən anamın mənə öyrətdiyi ləhcədə danışıram, amma baxınız, çalışıram ki, bir sözcüyümüz təhcə, amandır. Məsələn, ana. Ana bir kutsal kəlmədir. Ana bir müqəddəs kəlmədir. Bəsə buyurursunuz, ana ən dəyərli və ağır və müqəddəs kəlmələrin birisidir. Amandır anamızın yerinə o uşaqların ağzına qoyan qırmızı plastik mama. Deməyək, mama yoxdur. Ana var, ana var. Mən çalışıram ki, o lüğətlər ki, ərəbcədən, farsçadan dolub dilimizə, olağa yavaş-yavaş azaldam və
yüzdesini, Türkçe'de yüzdesini çoxaldım. Mesela çalışıram ki, %60-70 lügatları, sözlükler istifadə edirəm, Türkçe olsunlar. Bu kadar. Çok sağ olun. Bir de gramere yakın. Bizim dilimizde, dedim, Təbriz deyiri, gelah, gedah. Bizim yetişimiz ay düştü. Kehlevan'da belə. Aynımız kurtardı. Ona göre... Tamam, güzel, oldu. Gələn görüşlərə qədər sizi Allaha tapşırırıq. Oldu, sağ olun, var olun görüşək. Milliyyətimizi, milliyyətimizi və dilimizi saxlamalıyıq. Oldu. Əgər saxlamasaq, bu millət məhv olub gedə bilər. Gedəcək, elə doğrudur. Aha. Doğrudur. Necə bizim atalarımız, babalarımız qoruyub saxlayıbdırsa, biz də bunu qoruyub saxlayıb, gələcək nəsillərə verməliyik. Sağ olun, şad yaşayın, gələn görüşlərə qədər.